Prezident İlham Əliyev Şuşa Ray Mərkəzi Xəstəxanasının layihələndirilməsi və ikincisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Xəbər az xəbər verir ki, Sərəncamda deyilir. Şəhər rayonunda 90 çarpaylıq mərkəzi xəstəxananın layihələndirilməsi və tikintisi məqsədilə Azərbaycan Respublikasının 2021-ci il dövlət büdcəsində işğaldan azad olunmuş ərazilərin yenidən qurulması və bərpası üçün nəzərdə tutulan vəsaitdən Azərbaycan Respublikasının Səhiyyə Nazirliyinə ilkin olaraq 500.000 manat ayrıldı. Azərbaycan Respublikasının Maliyyə Nazirliyi bu Sərəncamın birinci hissəsində göstərilən məbləğdər maliyyələşməni təmin etsin. 2022-ci ildə orta aylıq pensiya məbləğinin 14.4 manat artaraq 343.2 manat məbləğinə çatdırılması proqnozlaşdırılır. Oxu24.com bu barədə hesablama palatasının Dövlət Sosial Müdafiə Fondunun büdcəsinin layihəsinə rəyinə istinadən xəbər verir. Orta aylıq pensiya məbləğlərində nəzərə çarparaq artımlar 2019-cu ilin sonlarından başlayaraq müşahidə olunmaqdadır.